Да, хода. Xanım, özü təqdim edin, bizi bunu çağırmışsınız. Nəyə görə çağırmışsınız? Kərimova Saadət Heşinə xanım, gəlmişəm ona görə ki, mənim rayonda olmuşam, evdə olmamışam, evimdən, həyatımdan oğurluq eləyiblər. Həyatımda xaladeniqin motorudur, su motorudur, sonra ventilyator motorudur. Ondan əlavə də, lap əvvəllər də, indi də xırda şeylər oğurlanıb dinməmişəm, qonşuluq münasibətini pozmaq istəməmişəm ona görə. Hə, ona dinmə, buna dinmə, elə hər gələndə... Amma kim eləyib bunu? Bilmirəm, mən bu qonşumdan şübhələnirəm, hansı ki bu rəsmi. Çünki bunlar, gəldim, gördüm, buraları fızılıq basıb, çıxdım buraları təmizləyəndə, bunlar hücum elədilər mənim üstümə ki, sən bizdən icazə alıb bu tənəyi kəsməlisən. Mən deyim ki, mənim həyətimə tökülsə, bunu mən təmizləməliyəm. Cüzü basıbdır, zibil basıb həyətimi. Necə yəni mən səndən icazə almalıyam? Hə, onun üstündə bunlar ailəvi surətdə mənim üstümə hücum elədilər ki, mən də zəng elədim 102-yə, polis gəldi, töküldü. Sonra baxıram ki, mənim motorlarım oğurlanıb buradan. 3 dənə motor oğurlanıb, sudur, xaladinik motor. Ondan da əlavə, bunun davamlı bunlar, bilmirəm nə istəyir məndən. Bilmirəm nə istəyir məndən. Davamlı bu qapının üstündən oran bura zibil atılır. Keçən dəfə gəldim, gördüm ki, cücəni, ölüsünü atıblar bura. Nostra, nə bilim, zirzbil əllərinə gələni atırlar bura. Xanım, deyirsiniz, oğurluq olub. Bu, siz baxda polis şöbəsinə müraciət etdinizmi polisə? Eləmişəm, polis şöbəsinə də zəng elə demiş ki, hücum eləyəndə bunlar ki, mənim üstümə hücum elədir. Deyir ki, mən nə istəyirəm, eləyəcəm, sən dinmə. Mən nə vaxtacan dinməyim, mən 10 ildə burada yaşayıram, dinmirəm, nə vaxtacan dinməyim. Keçən dəfə mən burada evimin usta işlədirdim, o evin böyrəlini təmizlədim, o motorları ora qoymuşdum. Oradan götürdüm, yığdım bura ki, verərəm birinə də 5-10 manata, indi hər nə eləyərdir, bunları da veririm, dəmir yığan gəlir, götürür. Gördüm ki, yoxdur. Yaxşı, sən mənim həyətimə niyə girirsən? Bax, mənim, görürsən, dörd tərəfim qonşudur. Onlar heç bir bura keçə bilməz. Keçməyə imkan da yoxdur, yəni. Keçməyə imkan da yoxdur. Bir dənə bu hasardan, bax, bu qapının üstündə mənim bunlar keçir bura. Görmüşəm gözümdən. Gözümdən görmüşəm. O tərəfdən gələndə görmüşəm ki, buradan atlanır, çıxıb çıxıblar. Görmüşəm gözümdən. Demişəm ki, nəyə keçmişdən? Deyir ki, pişiyimi keçib, pişiyimi götürürəm. Oradan da əlavə, bax, mənim qapımın ağzını gördün. Bu deyir ki, mən gülümü oraya yığacam. Gülü yıxsın öz tərəfinə də, xanım. Mənim qapımın ağzıdır. Siz o gülə su tökəndə, gülə su tökəndə, o su gəlir, gülə su tökəndə, o su gəlir, burada dayanır. Üstünə də zibil tökülür. Mənim qapımın ağzı görürsünüz nə vəziyyətdədir? Bu gülü nəyə yığıb bura? Bura nədir? Botanika bağıdır. Deməli, deyir ki, buranı şey basmışdı da, yarpaq basmışdı. Yarpaqları zadı kəsin tökdüm. Deyirsən, niyə yığacaq? Deyirəm, mənim qafımın üstünü basıbdır yarpaq. Necə yəni mən kəsməyim? Deyir ki, yox, sən bizdən icazə almalısan. Deməli, bura mənim üçün elə bir ki, botanika bağıdır da. Yarpaq buradan tökülsün, bunlar buradan düzülsün, buranı zibil basır. Uşaqlar bütün günü burada. Yəni ki, mənim həyətimi bunlar elə bir qapımın ağzını zibiliyə döndəriblər. Gülü düzüqdür, hə? Bu su töküləndə bu qapının ağzına gəlir bura, yoxsa yox. O, mənim qapının ağzı bu vəziyyətdədir. Deməli, mənim yarpağım da töküləcək, dəymə, gülüm də düzələcək, paltarımı da sərir hələ, açıqdır ipi. Buranı, mənim qapımın ağzını bugünə, bura var, ha, bura. Bura o qonşu bağlayıbdır buranı. Vaxtında açaydı, hünəri çatırdı, açsın oranı, versin. Bu qonşu buranı bağlayıbdır ki, mən buranı qapı açacağım. Bağlayıb, bağlayıb. Yaxşı, mən burada yaşamamışdım əvvəl. Sən niyə qoydun oranı bağlayırdı? Bura səninkidir, bura boşdur. Bu qonşu da deyir ki, oturmaq mənimdir. Amma hansı ki, bura bunun divarıdır, bura da mənim divarımdır. Yəni, bu iki divarın arası boş bizimkidir. O isə o qonşu bağlayıbdır ki, bura mənimkidir. Yəni, buradan mən qapı açacağım yalanla. Neysə, yəni bu adamın gücü çatmır ki, ona desin ki, qanını götür. Düşüb mənim üstümə, yəni təkliyir ki, bunu eləmə, oranı açma, buranı açma. Belə şey olmaz axı. Qalmışam mən, bilmirəm, nə istəyir bu adam məndən, nə istəyir bilmirəm. Bu adam nə istəyir məndən. Mən sakit adamam, bütün bu qonşular hamı mənim tanıyır. Ki mən sana? Yox, qanlı yollara başvururum. Bir qonşu kimi, bütün güzəşləri eləyirəm, bir qonşu kimi. Səsləri gəlir, bütün günü haykü gəlir, o gəlir, bu gəlir. Mən nə işimə qalıbdır, şəxsi həyatımda özüm bilərsən. Amma məndən nə istəyirsən, bilmirəm. Bu adam məndən nə istəyir, bilmirəm. Nə istəyir məndən, bilmirəm. Baxın, bura, baxın. Bu nədir? Bunu təmizlə də.
olub, necə olub? Başa dönüm. Bax, mənim ağacımdır, düşüb keçib onun həyətinə. Onu mən qəsdən böyütmürəm ki, qonşunun həyətinə keçsin. Qonşu ilə mən üz-göz olum. Xeyr, əstağfurullah. Yəni elə bir şeyim. Elimizdə bir misal var. Deyir, yaxın qonşu uzaq qohumdan rəlidir. Bəli. Biz bir yerə gedəndə evimizi, ocağımızı, açarımızı qonşuya əmanət eləyirik. İndi qonşularsa bu problem nəyə yaranıb, nədir? Problem nəyə görə yaranıb, bacı? Bilmirəm. Onun ilə mənim aramda tövbə sözüm olmayıb, söhbətim olmaz desin özü. Yalan deyirəmsə desin ki, rəsmi yalan deyirsən. Bir dənə mən onu çıxdım, dedim ki, bax beləcə, nə edirsən? Qatı görmürsən, nə edirəm? Deyirəm, görürsən də, bu mənə bir dənə, bütün günü buradayam. Bir dənə mənə deyirəm ki, ay rəsmiyə, danışmırıq, danışmırıq, eybi yoxdur. Ya özün elə bu ağacları kes, ya da mənə icazə ver, mən bunu kesim. Kesmirsən də, heyfin gəlir ağaca. Heç olmasa Fərhada deyilən onları qatlasın, kesin bir tərəf. Sən görürsün, nə o sallanır? Görürəm, onun şey. Bir dənə başı ödəm, siz danışanda mən qarışmadım ki. Mən də özün də bilirsən ki, Fərhad xəstədir. Yoldaşımın qolu ağrıyır, xəstədir. Kesmişim. Dedim, ay Fərhad, çox sağ olun. Dedim, Fərhad, mənə də meşat eləyir. İndi üzü payıza gedir. Mən də kəsirdim. Bax, qoşu bilmirsən ki, başı ödəm. Bir dənə, bir dənə icazə verdi, qurban sizə. Dedim ki, kes girəm. Dedi, rəsmiyə, əlim qayçı tutmur. Bu da solaxaydı. Qayçı tutmur, eybi yoxdur. Bir iki günə sən onun yaxşı yarpaqlarına yığ, sonra məni vapşı bir dəfə yerinə bir edəcək. Mən dedim, hə, Fərhad, kes atkinə, nə inirsə, nə vurur, bu boyda ağac. Abis, mənim evimdə olan söhbəti sən bilməyə bilmək. Mənim qonşu, niyə qırıqla çıxsın? Rəsmi xanım oldu, adınızı. Rəsmi xanım, sizə bir söyləyəm. Buyurun. Mən məsələn, şəxsən çiçəkləri çox sevirəm. Mən xanım, də sevirəm. Xanım çiçəklərin orada onun qapısının önündə olmadan narahatdır. Deyir, orada sulayanda suyu mənim həyətimə gəlir. Olar mı onu orada götürəsiniz? Yox, deyir, qapımın önünə gəlir də sulayanda səsimiz. Üz aşağı deyib, bax, öz Allahından desin, burada olmayıb. Onu bura düzündə, bax, burada idi, mən yığdım. Dedim, ay Fərhad, o yüzden ben geldim. Eğer narahatsa, yığın onu da. Qonşudur, birbirinizi sabah xəstə olanda bir misal var, önümüzdə, dirimizdə həmişə bərabər olub qonşu ilə. Bax, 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 o qonşunun qapısından düz bura kimi süpürmüşəm, bax, bu qonşunun da qapısını buralar yığdım, yığışdırdım, süpürdüm bacı. Sonra bu güllərimi keçirdim bura ki, səliqəli olsun. Sənin yerin imkanın yoxdur, neynirsən bu gün? Səni Fərhad xoş deyir də, qonşu. Sədaqət bacı, bax, mən sənə həmişə sədaqət bacı demişəm. Sədaqət, bax, buranı Fərhad xoş deyir, güldür. Baba, bu yekə gülüm burada idi. Baba, sən qadam alın. Bax, baxdın, nə gəlmişim qazıma şuna. Baba, belə eləyirəm, belə. Belə, belə. Sənin gülüm qırılır, belə eləyirək. Mənə... Gül qırılsa, qışlarınız sınır. Yox, yox, bax, bax, onu sənə görə demədim. Onu babası dedi ki, uşaqla. Yox, mən, bax, çəkilişdə eləyirsin. Dedin də. Deməkdə istəmirəm. Mən əgər yalan deyirəmsə, heç baba bu işığa mən kör baxım. Rəsmiyə. Uşaq bax, uşaq bu da. Sən bilə bilə mənə ilişirsən. Qurban olum sənə. Bax, yenə deyirəm. Yox, yox. Bax, tövbə əstağfurullah. Sənə gələnlə də mənə ilişir. Qələt elə. Bax, mən sənə onu neçə dəfələrlə demişəm ki. Mənim qapımın ağzındadır. Eləyib, bax, eləyib, bax. Bilirsən də süpürürəm. Qəşək buradan oranı da süpürürəm, sulayıram. Mən heç istəmirəm. Bax, sənin can sağlığın. Xanım, Rəsmi xanım, siz o gülləri də götürün oradan, bu yana da eləyin. Məsələn, xanımın arasıq olması qonşudur, yəni mehribanlıq olsun bir-birinizə. Bu, onu küslər qalxsın aradan. Sizin ən yaxın qonşu kimisiniz? Onun orada yıxılıb ayaq qılsa, sən getmə, gedərsən. Onun səhətlə, sənin gedir, səninkinə də. Ona görə də qonşu ilə hər zaman... Mən buradan götürdüm ki, arada... Münasibəti düzətmək lazımdır. Tualeti var, nəmişlik olar. Ona görə götürdüm onu. Mənə təsir eləyən oldu ki, mən həyətdə ol-ola, mənə deməmişsən bunu niyə qırırsan? Bu, prezidentimiz deyir ki, bu ağacın bir dənə qol budağı qırılsa, mənim elə qolumun qolu kəsir. O, bu, mən indi gördüm çəkdimdə, bu deyibdir, sadəcə onun həyətə gedən hissəni bu deyib. Orada elə bir qırma yoxdur. Yox, budama demirəm, mən budadır. Buranı dartdı, mən onu da gördüm onu. Hep coşdum, çıxdım özümlə ki, yəni, mənə demək lazımdır. Hər halda qonşu ilə münasibəti düzətmək lazımdır. Bəli, bəli. Mən neçə dəfələrlə demişim ki, biz burada göl qonşusuyuq. Mənim o uzaqda olan qohumum mənim bura harhurt elib gələnə kimi buradan qapını döyəcək. Ay xala, ya İraq-İraq, mamama nəsə olub, atama nəsə olub, mən təkəm qorxu, nə olar, keç də bizə. Bəli. Bunu demək ola. Bəli. Ancaq beyni buradan çıxır. Amma mən ona yandığım qədər, onu heç vaxt mənə yandım. Allaha andılsın. Düz demək. Mən düşkündə o gülür, onun düşkündə mən yürümüşüm. Mən qələt eləmişəm. Nə oldu sənə? Baba, bunların əziz canına, mən heç bir qonşuma desinlə, heç bir qonşunun qapısına getmirəm. Nə də ki, pisliyini istəməmişəm. Demişəm, kimin nə həyatı var, özü bilər. Çalışın. Özü bilər. Çalışın, bir
qonşu kimi burada davamlı mehribançılıqla həyatını sürdüm mən babası. Onsuz da həyat o qədər qısadır ki, əsəb stresdə, onsuz da həyatımız əsəb stresdir. Böyük üzə əsəb stres verməyin. Və mehribançılığa... Vallahi geri gələndə o da xəstə deyil, mən də xəstəyəm. Mən baxıb ona güləcəm, ne yaxşı qoyuq olsun xəstə. Sən bilirsən ki, bura nə sənin, dünə deyirsən, onu sən deyil, bura sən də deyil. Nə sən deyil, nə mən deyil, nə də onu deyil. Amma zamanında, oranı açdırmaq lazım idi. Bəli, ora bizimdir. Hə, ora bizimdir. Mən fərhədə deyəndə deyir, yox. Niyə demirsiniz onu? Onu deyin də, məndən qabaq siz buradaydınız. Sərdi. Ora bizim torpağımız. Çalışın, çalışın, mehriban olun. Ora özülərdilər. Çalışın, mehriban olun. Aranızdakı bu... Bak, yenə deyirəm, babam nə çəkir, çəkmir, özü şüz, mən yanı narahçılıq eləyir. O dörd dənə televiziya veririz. Versin. Yuyacağım, təmizləyəcəm. Yox, ona da razı olsun. Götürüb qoydum bakı yerinə. Oldu. Bunlar deyir Fərhadın, bir az qolu düzəlsin, özü də xəstədir, infarkt keçirmiş adamdır. Qəşək bunu da kəstirəcəm, mənə yazdım, yarpaq tükür olsun, 3 manata doludur. Gedərəm, alaram, bağlayaram. Oldu. Çalışı mehribançılıq olsun. Biz də gəlmiş ki, burada iki qonşu arasında, iki qonşu arasında mehribançılıq olsun. Bayaq dediyim kimi, qonşu qonşunun külünə möhtacdır. Qonşu qonşunun uzaq qohumuna yaxın qonşu rəlidir. Hər zaman çalışı mehriban olun. Çünki burada ikinizdən yaxın burada bir-birinə qonşu görə bilmirəm. Mehribançılıq arzu edirəm sizə. Sağ olun, sağlıqla qalın. Bəli.